5 ballıq şkala ilə xanımın ifası neçə qiymət? Hə? 0. 0. Siz? Çünki xanım canlı oxuya bilmir ümumiyyətlə. Mən bir şey deməyəcəm, sadəcə bir kəlmə deyəcəm ki, Şuşanın bağrı olsun da qanlıdır. Bu ifadan sonra... Şuşa... Ay, daha sözü var. Salam, susuram. Mən hə deyirəm, niyə də yox ki? Sən heç daha... Demək istəyirəm ki... Mövqeyin olsun, həmişə mövqey qoy ortaya. Mən rəqib gəlir, rəqib, özləsə rəqib gəlir, rəqib gəlir. Mən öz mövqeyim var. Onların arasında oxusa yaxşıdır. Lütfən zövqümüzü körlamayın, Nərmi xan. Onsuz da körlamayın. Onsuz da körlayanlar çoxdur, Nərmi xan. Siz gözəl anasız, həyat yoldaşısız. Amma onsuz da dolu deyə körlayanlar. Hamısı körlayırlar. Gədən evdə bətbəxinizə yeməyinizi bişirin, lütfən, nə olar? Mənim mövqeyim bir dənədir ki, burada 3 dənə akıl oturur. Bunlar mənə burada udar. Niyə udar? Heç kim udmaz sən. Bunlar mənə burada parçalar. Amma keçin, mən deyirəm. Yox, indi mən bir dənə söz deyim. Bugünkü gündə Rövşahin, yəni siz də səhv deyirəmsə deyin ki, səhv deyirik. İndi dostluğumuz bir tərəfə. Amma ki, hər zaman mən bilirəm ki, üçümüz də hər zaman düzgünlüyə rəy bildirən insanlarsınız. Hal-hazırda bəyəm səhnədə, efirlərdə, televizorlarda oxuyanlar bəyəm. Allah ölənlərinə rəhmət eləsin. Mənim canlı oxuya bilirlər. Bu qızdan da bərbat oxuyanlar var. Studiyalarda studiya giririk şəxsən. Mən yoldaşımdan. Ki, özün bilirsən, bizdən yaxşı bilir. Mən elə bu yaxşımdan. İngilizce işində müğənni kimi tanınan biri studiyanı tərk elədi. Ergiz, kimidir o? Studiyanı tərk eləyən kimidir? Dedin canlı oxuya. Çıxdı, getdi studiyadan. Sevda, Sanaliyyə. Günü. Əzizim. Studiya giririk zapisə. Özün bilirsən də. Adi rejissor oturur, Zuka rejissor. Deyir, Rumuniya Rakuxa. Düzdür. Bəyəm, hamı bu dəqiqə yaxşı oxuyur. Haçansa vaxt gələcək, onların adlarını çəkəcəm. Mən ad lazım deyil. Mən sadəcə qəlbimin hisslərini istəyirəm sakitləşəm. Nə gəzirsən jurnalist? Mən 20 ildir bu işdəm. Mən də gəlib çatacam 20 ilə, 10 ilə, 5 ilə. Mən də 20 ildir bu sənətin içindəyəm. Mən 8 ildə oxuyuram. Bir dəqiqə, bir dəqiqə. Mən başlamışam redaksiyada proqramist kimi işləməyə. Və görüblər ki, məndə nəsə var. O vaxt diktafon idi da. Diktafonla, qəzetdə işləməyə. Yox, niyə savad almamışsan? Səndə o yoxdur, ona onu demək istəyirəm. Ay, bacı, niyə oxumamışsan jurnalistikanı? Başlamışsan 20 ilindən qabaq. 85 yaşım var. Oxuyub qarardım da. 85 yaşında niyə oxuyursam? Mən kiminsə sözü ilə oxuyuram bu ya. Mən kiminsə sözü ilə oxuyuram. Səhv danışıram günür. Nərmin, mən yəni ki, bir şeyə razı deyiləm ki, çünki Afət artıq jurnalist kimi hamı onu tanır və təsdiqləyir özünü. Yazısı o qədər savadlı var ki, jurnalistikanı bitirib, 3 dərə sözü birləşdirib cümlə yaza bilmir. Amma bugünkü gün onu verilir. Mən də onu demək istəyir ki, Günəl, mən də birinci dəfə efirə çıxmamışam axı. Mən də bu müğənnilər içində puxtələşmiş insanım. Onda ətrafda da müğənni olsun, Röşana da müğənni olsun da. Amma müğənni kimi çıxmamışsınız da, bildiniz. Biz sizi aşağılayacaq heç bir söz demirik. Sadəcə müğənni kimi o qədər sizin kimlər var ki, bizə ehtiyacımız yoxdur. Onu demək istəyirik. İndi sizin ola bilər, siz hamı deyilsiniz. Bəli, mən hamı deyiləm. Siz öz payınıza danışa bilərsiniz. Mən də öz payıma neysə kiməsə deyə bilərəm. Amma siz kütlə, yəni, danışa bilmərsiniz. Siz deyilmirsiniz, bacı öpürəm, Allah canını sağ eləsin. Aha, çansa bəyənərsən. Ergiz sağ olsun, sənin müğənni kimi dəvət elədi bura. Yox, mənim müğənni kimi dəvət elədi. Mən müğənni kimi dəvət elədim. Yəni, Nurlanın həyat olaşı kimi. Mənə bax, qurbanım sizə. Nurlan balaca oxuyan deyil. Yəni, hamı görəb, əlbəttə balaca oxuyan deyil. Nurlanın vaxtları var idi. Bizim nəsil onu çox gözəl bilir. Röşana xanımda biz eyni nəsil nümayəndəriyik. Filmlərdə hətta onlar da gedirdi. O boyda Təhminə və Zar filmində. Kimin qadrı? Yox, deyə deməkdir. Küçədə əl-ələ tuturlar, oynaya şey oxuyurlar. Yəni ki, çox yerlərdə, afişalarda, böyük konsert salonlarında, Respublika Sarayın konsertləri nurlansız keçmirdi. Adamdır, o da onun həyat yoldaşıdır. Özüm bilərəm. Yəni mənə bildirdilər. Sən sözünlə, kimin sözünlə? Mən sözünlə lazım deyil. Əslində, xanım, sən də haqlısan, mənə əməndə. Nurlanın da oradan gözəl sənəti var. Əlbəttə. Amma bir yerə gedib çıxa bilmədi. Neyini məldi? Çıxa bilmədi də. Zaman dəyişdi. Zaman dəyişdi. Çünki abrı var. İndi baxır xanımı, görür ki, sənəti olan yanında şeylə çıxmadı. Sənəti olmuyor, deyir, mən bir yerə çıxacam. Çıxacam. Açıq olsun. Dedim də, çıxacam. Çünki mən üzdüyəm.
Heç bir şey yoxdur xanımın. Sadəcə özü dediyi kimi üzdüyəm. O üzdüyü, bu üzdüyü utanmalı. Bu üzdüyündən Nurlana verərdim. Utanandan da pəpə verirəm. Bu enerjini, ay Nərmin, deyək, onları birbirimizi dinləyək. Bu enerjini, mənimdən qulaq asında siz. Düz deyirəm də. Siz baxın, sizdə bu enerji var, ha? Deyirsiniz ki, mən üzdüyəm. O yana bir yana qulaqmaq. Yanında sənəti olan adam bir yerə çıxmadı. Rəşanə xanım, bu deyək ki, kimin sənəti var, qurban olun, deyin. Adam deyirdi, babu, yox, sənətim yoxdur. Siz yuxarıları qoyun bir qırağa. Bab, indi çıxanları, hansı ki bu dəqiqə ortalıqdadılar, kimin sənəti var? Yox, var, işlərini istedadlı olanlar var. Sənəti olmayanların yanında. Bir dənə sənə söz deyim. Günelin istedadı, Günelin səsi, Günelin səhnə quruluşu, indi o öndə gedənlər var, hansı ki nələrdən, nələrdən dən vururlar. Günel onların hamısından üstündür. Amma nə olsun? Səhv danışıram. Günel ki, bizim Günel. Bəli, Günel. Səhv deyirəm. Haradansa çıxırlar. Təzə Günel yox. Günel, dur bir dənə mənim başımda. Mən demirəm Günel. Günel bunlar da yuxarıda olmalı. Ey, qız bir dəqiqə mən gözləyəm. Olmalı. Hə, buyur, buyur. Nərminə bir söz deyim. Deyirsən ki, dedin ki, Rövşənə irad bildirən, dedin ki, mənim üzüm var. Üzüm var. Mən üzüyəm, ona görə qabağa görəcəm. Pis mənim açılığı qoca arvada eşitsən biraz. Deməli, bax, bu üzdün üzüm var. Bu yazıq Nurlana kömək eləyərdin, o üzdünün istifadə eləyərdin. Qulaq asmır da. Qaldırar da yuxarı üzdünün istifadə eləyərdin. Sən onu yaxşı bilirsən, indi mənə burada danışdırırsan. Amma Nurlan dəfələrlə olub, Azərbaycanı təmsil eləyib. Bəli, təmsil eləyib, Günel xanımla bir yerdə. Yəni, o doğrudan elədi. O doğrudan elədi, biraz çəkingən. Onu gördü, amma əslində xanım düzdür, Nərmin düzdür. Bu sənətdə görə üzdə olasan, yalanın hamın üzünə gilənsən, qurban olun, başlanır. O da bəzən olmayanda, yəni ki, misal üçün mən yeri gələndə, məndə o yoxdur yalandan ki, məsələn, qurban olun, başva dönüm, lüjba mənə verilişinə çağırsın. Baxıram, mənə qarşı nəsə səhvdir, mənə qarşı çaşır, fərqi yoxdur, kim olur olsun, haqqıma girir, mənə qarşı dil uzadırsa, mən o necə lazımdır cavabını verərəm. Verirəm də, fikirləşməyəm ki, aa, sabah birdə mən bunu belə deyərəm, məni verilişinə çağırmır. Amma heç kimin ixtiyarı tutur kimisə aşağılasın və yaxud heç kimin ixtiyarı tutur kimisə şərəf əl səsi yoxdur. Onların üzü var ki, qabağa gedirlər də. Yalandan qurban olun, başva dönüm. Bir sözü deyim, Günel oxusun. Bir insanın sənəti yoxdursa, istəyir arxanda dövlət dayansın. İstəyir arxanda ən güclü sponsorun olsun. Dünyada ged Azərbaycanı təmsil elə. Sənətin yoxdursa, mütləq bir gün unudulacaqsan, batıb gedirəcəm. Valla, mən indikilərdə heç sənət görmürəm. Mən heç kimin adını çəkib qəlbini qırmaq istəmirəm. Azərbaycan dünyada tanıdan kimsələr olubdur. Sənət yoxdur. Faktura var, gözəllik var. Yoxdur. Bu sənət boğaz istəyir. Bu sənət ifaçılıq istəyir. Yoxundursa, 100 min efirə çağırsa, 100 min dəfə sənə efirə çağırsa. Yoxdur da, sən gəlib elə çox üzr istəyirəm. Bir şov yaradıb, şundulluq edəcəksən, ifadəmə gibi əziz tamaşaçı, üzr istəyirəm, eləyəcəksən, 5-3 dəfə atlanıb, çıxacaq, oynayacaqsan, bitib gedəcək. Sənət sənət üçündür. Sənətin yoxdursa, istəyirsən, nə inirsən elə, 5 dənə sponsor, ən bağlı avtomobili sür, ən bağlı, yəni sponsorun olsun, fərq etməz. Səni burada oynadacaqlar, məzələnəcəklər səndən, yola salacaqlar. Budur. Mən, yəni, fikrim budur. Sadəcə gündəmdə qalmaq üçün sima olaraq nəsə eləməlidir. Məsələn, səndən istifadə edəcəklər, sənin hesabına 5-3 tamaşaçı yığacaqlar, qutardı getdi. Yola da salacaqlar, arxanca da güləcəklər ki, buna bax da.